Hər gözəlin bir eybi olduğu kimi, qardaşım bura bir dənə moyka gedər. Üstü PlayStation və ya qəlyanxana. Bu yolda körpüs haqqında qısa bilgi verin və yoluma davam edeyim. Mən də səhəl eləyirəm. Deyirəm buradan ev alınmaz ya, Allah haqqı. Gördüyünüz kimi bura Venesiyanın döyünən ürəyidir. Çox turistik bir yerdir və dəhşət çox adam var. Ara küçələrdən keçib gəlmişik buralara. Bura San Marco meydanı deyirlər. Bu gördüyünüz meydanın tarixi 9-cu əsrə qədər gedir dayanır. Eyni şəkildə Bazilikanın da tarixi 9-cu əsrə qədər dayanır. Hər gözəlin bir eybi olduğu kimi buranın da bir eybi var. Daha doğrusu Venesiyanın bir problemidir bu. Qış aylarında, sonbaharda, payız aylarında yəni buranı su basır. Bu gördüyünüz restoranlar, geyim dükanları hamısı bağlanır. Elə bir məlumat da oxudum və dedim ki, deyim sizə. Burada bir sürü şeylər satırlar, restoranlar var, turistlər var, ofisiantlar var. Bir dənə də ofisiant var. Bu heykəllərdən Instagramda görürdüm. İçəridə də var eynisi. Oo, buna baxın. Ora yazılıb no foto, no video. Qaqandan ağarı, şaqqa şaqqa. Oo, buna baxın. San Marco Basilica bütün ihtişamıyla, görkəmiyla qarşınızdadır. O mimari işləmələrə baxın. Heykəllər, yuxarıda at heykəlləri, onun üstündə aslan heykəli və o aslan heykəli qızıldır ya bu arada. Qarşıda Canal Grande var. Onu da göstərəcəm. Dərinliyi 5 metrdir, uzunluğu 3800 metrdir. Şəhərin tam ortasından S formasında keçir. Şəhərin uzaqdan bir şəklini qoyacağam. Venesiyanı bilməyənlər üçün. Mən də bilmirdim. Bilməmək ayıb deyil, öyrənməmək ayıbdır. Canal Grande-yə etməmişdən əvvəl sizə Venesiyanın dəniz mənzərəsini göstərim. Biraz kameranı qaldıracağım, yaxşı görün. Səsim az gələ bilər. Mənzərə budur. Yol üstü qaqanı sizə bir dənə mənzərə göstərsin. Tipik Venesiya. Gördüyünüz kimi indi hal-hazırda gəmi keçmir. Yəqin birazdan keçər. Buradan getməliyəm də. Al küçələr çox dardır. Əbi deyən. Venesiya baha şəhərdir, bunu unutmayın. Ucuz bir şəhər deyil. Sırf turistik bir şəhər olduğuna görə çox-çox bahadır. Elə bir küçədən irəliləyirik. Hələ yolum çox var, bax. Görürsüz. Balaca-balaca adalardır, bax. Balaca-balaca adalar. Balaca-balaca. Deyəsən buradan. Adam ən çox hardan gedirsə, oradan getmək lazımdır. Bəs belə yeməklərində qiymətini göstərim, bax. Məsələn, 12 euro, 12 euro, 12 euro. 11 euro, 13 euro. Bura balıq dükanıdır. Yox, bura Çin dükanıdır. Yenə var bir körpü. Bu körpülərdən 400 dənədir bu şəhərdə. Və Venesiya mənzərəsi. Klassik Venesiya. Bir dən başını çək xala. Buna da səhv eləmirəmsə, minmək 80 avro və ya 100 avrodur. Vay, qardaşım. Bu nədir ala, bu nədir? Hindistana gəldik, qaqa. Gənclər, Canal Grande və Rialto körpüsü. Rialto. Belə tələfiz olunur, səhv eləmirəmsə. Ən böyük kanal budur burada. Bayaq keçdiklərimiz balaca kanalcıqlardır. Bunlar da ki, italyanski gəmilərdir. Taksi gəmilərdir bunlar. İstədiyiniz yerə sizi aparır. Rialto körpüsü haqqında qısa bilgi verin və yoluma davam edeyim. 12-ci əsrdə tikilir Rialto körpüsü. İlk öncə taxta olaraq tikmək istəyirlər. Sonra düşünürlər ki, bunu yandırarlar, yəni məhv eləyərlər. Onun üçün daşdan tikirlər. Taxtadan tiksəydilər, tam belə olacaqmış, yəni tam bu vidda olacaqmış. Bəlkə də çox gözəl görsənə bilərdi. Amma şükür onların məsləhətinə ki, daşdan tikiblər. Özləri bilər, öz ölkələridir. Bizim nə işimizə var? Biz nətər deyək ki, qaqa, yox, bunu gərək taxtadan tikərdiniz. Nə bilim, səhv eləmişsiniz, bu tərəfdə tikərdiniz. Amma bir şey diqqətimi çəkdi. Qardaşım, bura bir dənə moyka gedər. Üstü PlayStation və ya qəlyanxana. Bura bir dənə qəssab gedər. Çox əlaqəsiz bir şəkildə yanına da, məsəl üçün, bir zərgər gedər. Onu da belə uzadarlar suyun üstünə. Çox maraqlı olar məncə. Yəni, belə çox əlaqəsiz bir tikinti olsa, çox qəşək görsənər buralar. Bu gəmiyə necə havaya minə bilərəm, onu tapdım. Əmin deyiləm, gedəcəyim yerdə minə biləcəm və ya minə bilməyəcəm. Mənim kimi turistlər, yəni minimum pullarla gəzən gəzginlər. Gedib orada şəkil çəkdirilmişlər bu qayıqda. O qayıq hardadır? İndi xəritədən baxıb gedəcəm ora. Qaqam yandırıb axırı. Bu tərəfdən gün düşür. Amma yenə də göstərim. Mənzərəmiz tam olaraq budur. Sorry. Excuse me. Qardaşım, mənzərəmiz budur, bax. Gəmilər,
taksi gəmilər, gondollar, ara küçələr. Gəl xala, mən də səhəl eləyirəm. Niyə bu tərəf eləmədin? Bu küçələr konkret ləzzət eləyir də adamın. Buna baxın bir dənə. Belə bir mənzərədəyəm. Oturmuşam tam buralarda. Belə bir sandviç düzəltmişəm özümə oteldə. İçində kalbasa var, peynir var. Bunu vuracağım bədənə, ən az 10 euro qabağa düşəcəm. Yoxsa 10 euro verib burada yemək yeməliydim. Bura həm də kitabçıdır. Çox ucuz qiymətə gəlib şəkillər və ya kitablar ala bilərsiniz. Belə kartun deyirlər buna, nə deyirlər belə şeylər. Bunlardan da ala bilərsiniz. Kardeşim bu fotokopit də bunlar. Buradan girək içəri. Əsas yer qabaqda sağdadır. Qaqa vannada belə şeylər satırlar. Deyəsən bunlar kitablardır. Bildiyimiz vannadır. Nəsə buradan keçək. O yer burada olmalıdır. Buradadır, hə, buradadır. Bax, bura qondol qoyublar. Burada qəşəy şəkil çəkdirə bilərsiniz. İstəsəz də 1-2 euro pul atarsınız bura. O təbii ki, də sizin istəyinizə bağlıdır. İstəsəz atmaya da bilərsiniz. Son olaraq da göstərim buranı. Baxın, hamı gəlir belə pulsuz burada şəkil çəkdirir. Sıra da ora doğru uzanır. Bu da su dolu küçə. Gəlib burada havaya şəkil çəkdirə bilərsiniz. Bu bilgini unutmayın. Tələk qardaşınız verdi sizə. İtalyan bir şeydir, qaqa. Maşına dönərəm sən. Düşünün, burada yaşayırsınız. Məsələn, burada eviniz var. Gəlirsiniz, şıq qapını açırsınız, girirsiniz içəri. Gəlin, qardaşınız başından keçən bir hekayəni danışsın sizə. Bundan illər əvvəl həyatımda bir xanım var idi. O xanım mənim həyatımdan gedəndə özümü çox pis hiss eləmişdim və intiqam olmaq istəyirdim. Təbii ki, də niyyətim ona zərər vermək və ya başqa bir şey deyil idi. Sadəcə özümə yedirdə bilmirdim məndən getməsinə. Və düşündüm ki, onun ən böyük xəyalı nədir? Onun ən böyük xəyalı Venesiyaya gəlmək idi. İtaliyanı görmək idi, burada zaman keçirmək idi. Dəli dəhşət istəyirdi buralara gəlmək. Hal-hazırda mən Venesiyadayam. Bəlkə də o xanım artıq bu xəyalı unudub. Bu xəyalı qurmur belə. Çox uzaqdır bu xəyala. Amma mən Venesiyanın küçələrini gəzirəm. Onun görmək istədiyi yerləri görürəm. Gəzmək istədiyi küçələri gəzirəm. Və bir şeyin qənaətinə vardım ki, insanlardan intiqam olmaq istəyirsinizsə, sadəcə onların xəyalını yaşayın. Bir insanın xəyalını yaşamaq ondan ən böyük intiqam almaqdır. Yaşandı, test edildi və mənim tərəfindən sizə deyildi. Bu arada İtalyanski bina, ev. Qardaşım, deyirəm burdan ev alınmaz ya, Allah haqqı. Bütün zinə olar. Hər yer sudur. Və, nə təşinizə? Martıdır bu. O nədir bilmirəm amma. Hə, burada ev alınmaz, brad. Valla, bütün zinə damız. Alasan ev nəmişdik. Romatizman varsa fısa, batdın. Belə bir küçə taxmışam. Heç kimdə yoxdur, dedim biraz gedim qabağı. Bu necə belə sıx-sıx tüküblər, hə? Çox-çox maraqlıdır. Bunların hamısı yaşayış evləridir. Bura bildiyiniz məhlədir yəni. Yazıb no way, yol yoxdur. Gənclər, ortamın gözəlliyinə baxın. Sakitçilik. Hər kəs çox mədənidir bir-birinə qarşı. Valla o qədər mədənidirlər ki, sorry, excuse me, hamı belə danışır. Ah, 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 Venesiya, ah. Çox gözəlsən, çox. İnşallah buradan gedəcək Burano adasına, Burano. Buradakı adalardan biridir, çox maraqlı hekayəsi də var. Gedəndə ora danışacağım. Gəmi ilə gedib, gəmi ilə də qayıdacaq inşallah. Gənclər, mənzərə necədir? Səhv eləmirəm ki, bu tərəfə getməliyik. Allaha and olsun deyirəm, çox-çox gözəl görsənir. Evlərin rəngləri. Balaca-balaca, səliqəli-səliqəli evlərdir. Burada adam qocalarmı? Qocalsa yaşlanarmı? Yaşlansa ölərmi? Sadəcə diqqətimi nə çəkir evlər? Evlər çox qəşəkdir, bax, oradan da görsənir. Rəngbərəngdir evlər, çox balaca bir yerdir, böyük bir yer deyil. 4 dənə adanın üzərinə qurulub. Qəsəbə deyək, yerləşim yeri deyək. Evlərin rəngbərəngliyini görürsünüz. Bunların hamısı evdir. Bəlkə də aşağılarında restoran, kafe eliblər, bilmirəm. Amma bura evdir, bax, oradan gördüm mən. Nə bilim, ala, burada yaşamaq, burada böyümək çox gözəl hiss olar yəqin. Bu evlər niyə rəngbərəngdir, pələng desən? Həmən sizə deyim. Bu evlər ona görə rəngbərəngdir ki, çox vaxt burada sis olur, yay aylarında sis olmur. Evə gələn balıqçılar əsasən sarhoş olurmuş, yəni piyan olurmuş. Evlərini tapa bilmirmişlər. Evləri də rəngbərəng eləyiblər ki, məsələn, qırmızı, yaşıl, sarı, hər kəs öz evini tapsın. Sadəcə burada bir sual yaranır. Ərutsun oylar, bax, bu da qırmızıdır, o da qırmızıdır, bu da qırmızıdır. Bu adam gedib girəcək başqasının evinə, yenə eyni zibil oldu da yəni. Bu da buranın onun meydanı, kənd meydanı buradır, yəni ən mərkəz meydan.
Sadəcə hər yer bağlıdır, saat da gec deyil, saat 8 zaddır. Heç kim yoxdur. Nöşün? Niyə? İnşallah, inşallah siz bu videonu izləyəndə mən Almaniyada, Belçikada, Fransada və Hollandiyada olacam. Belə bir tur düşünmüşəm. Bu turları gerçəkləşdirəcəm. Sizdən ən böyük istəyim odur ki, mənə dəstək olasınız, videolarımı bəyənəsiniz. Bugün Avropa qitəsi, sabah Afrika qitəsi, bəlkə də Asiya qitəsi. Həm mənim əlimdədir, həm sizin əlinizdədir. İzlənmələrim çox aşağıdır. Səbəbini bilmirəm niyə. Amma nəysə. Başınızı çox ağrıtmayım. Əgər əlinizdən gələrsə bir like atarsınız. Və budur Buranın maraqlı kanalı. Çox məşhurdur buralar, internetə yazsa çıxacaq. Çox-çox maraqlıdır bu söhbət Quran haqqı, yəni bu şəhərin arasında kanalın olmağı. Bu kanaldan bizdə də var, prosto lilli axırı, lilli. Gəzə-gəzə gəldim, belə gözəl bir yerə çıxdım. Pişik. Pişik var burada. Nə dərsən qadan alıb? Qoxma, qoxma. İtalyanski pişikdir, qaqa. Tamam, narahat eləmirəm, geyirəm. Ola samolyot. Görsünüz, İtalya çox qəşəy bir yerdir, çox gözəl bir yer. Bu otluğa çıxırlar da yəqin, yoxsa mən kələm kimi gəldim, girdim buralara. Parkdır da bura, parkdır çıxırlar yəqin ki. Sakitçiliyə baxın bir dənə. Görsünüz, nədər insanın ruhu dincəlir. Çox keşəkdir. Dayı, bu gəmi su alır, deyim sizə, bu batacaq.